Salam, hər vaxtınız xeyirli olsun. Bugün Masazırdayıq. Masazırda belə bir mənzilimiz satışa çıxıb, 2 otaqdan ibarət. Gördüyünüz kimi tam təmirlidir, yaşayışı tam hazır vəziyyətdədir. Qazlı pusalı binadır. Hal-hazırda evin sanitar qovşağını çəkib göstərirəm sizə. Belə bir sanitar qovşağı var. Bura mənzilimizin dəhlizidir. Dəhlizdən sağda belə bir otaq yerləşir. Deməli, mənzil yerləşir 4 mərtəbəli binanın 2-ci mərtəbəsində. Apartman tipli binadadır. Hal-hazırda binada yaşayış da var. Qazı, suyu, işığı hamısı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Bu da mənzilimizin 2-ci otağıdır. Otaqlar genişdir. Magistral yola yaxın ərazidə yerləşir. Dayanaclardan arası 50-60 metr arası olar. Bunlar belə bir eyvanı da var. Kupçalı mənzildir. Yəni kupçası əldədir. Alqı-satqı notariat kontorunda olunacaq. Və mənzilimizin mətbəxidir. Gördüyünüz kimi bütün otaqlara işıq düşür. Yəni otaqların pəncərəsində heç bir maneə kəsmir. Satışda başqa mənzillərimiz də var, həyət evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.